Növbəti çalışmamız çalışma nömrə 60-dır. Görə 60-da nə yazır? Yazır ki, 3 müxtəlif 4 rəqəmli tək ədəddən biri rəqəmləri 0-dan və 1-dən fərqli olan ən kiçik ədəddir. Bu ədədlərin cəmi 12.311 olarsa, bu ədədlərdən ən kiçiyi ən az neçə ola bilər? Deməli, neçə ədəd var? 3 ədəd var. Bu olsun birinci ədədimiz, ikinci ədədimiz, bu da üçüncü ədəd. Ədədlərdən biri deyir, yəni ki, biri ən kiçikdir, amma nədir? Sıfırdan fərqlidir və rəqəmləri bir-birindən də fərqlidir. Yəni, sıfır deyil, rəqəmlərin içində sıfır yoxdur və rəqəmlər bir-birindən fərqlidir. Əgər ki, sıfır olsaydı, neyin yerdir? Ən kiçik yazanda rəqəmləri müxtəlif olan, yəni ki, fərqlidir, rəqəmləri müxtəlif olan deyir. Ona görə də birdən sonra sıfır yazardıq, davam edərdik, bu cür gedərdik. Mən sıfırı yaza bilmiriksə, ən kiçik 4 rəqəmli ədədi yazmaq istəyiriksə, o zaman rəqəmləri müxtəlif olan ən kiçik 4 rəqəmli tək ədədi yazmaq istəyirik. Birincisi 1 yazdıq, sonra artıq 1 yaza bilmirik, sıfırda yaza bilmədiyimizə görə 2 yazırıq. Növbəti rəqəmimiz 3 olacaq. Tək olduğuna görə axırıncı rəqəmi 4 yaza bilmirik, növbəti rəqəmimiz neçə olacaq? 5, yəni təklik rəqəmi olacaq neçə? 5. Demək bu rəqəmləri fərqli olan ən sıfırdan fərqli olan, yəni sıfır olmayan, rəqəmlərində sıfır olmayan və rəqəmləri fərqli olan ən kiçik 4 rəqəmli ədədimiz neçə oldu? 1204 rəqəmli tək ədəd daha doğrusu. Bu təki də yaddan çıxartmayaq. 1235. Digərini də bizdən heç bir şey tələb etmədiyinə görə, yəni ki, demir ki, rəqəmləri müxtəlif olsun digərinin və yaxud da sıfır olmasın, hər hansı bir rəqəmin olub olmamasını istəmədiyinə görə sadəcə ən böyük 4 rəqəmli tək ədəd götürürük. Bu da neçədir? 9999-dur. 2 ədədimiz məlum olandan sonra cəmdən bu ikisinin cəmini çıxırıq. Bu ikisinin cəmini çıxanda da yəni ki, neçə eləyəcək? Eləyəcək 10. Deməli neçə 1000 gəldi? 10.000, 11.230, 36, 36 eləyəcək. Toplayırıq bunları. Bəli. 34 verir bağışlayın. Yəni ki 9 34. Deməli bu ikisinin cəmini çıxırıq. Ümumi cəmimiz neçə idi? 1200 12.311 idi. 12.311-dən çıxırıq bu ikisinin cəmini. Bu da eləyəcək nə? 11.234. 11.234. Birden 4 çıxanda 7 edir. Burada da 0 qala. 0'dan 3 çıxanda eləyəcək yenə də 7. 2 qaldı. 2'dən 2 çıxanda 0. 7'ni elə yazmışam ki, 1'i oxşayır. 7. 2'dən 1 çıxanda elədi 1, 1'dən də 1 çıxanda 0. Deməli, ədədimiz oldu 1077. Ümumiyyətlə, 7'ni yazandan sonra baxsaydıq, 2 7 var ancaq burada. Ona görə də ədədimiz neçə aldı? 1077 oldu. Bu da E variantında verilmişdir. Deməli, nə oldu? Bu ədədlərdən ən kiçiyi ən az neçə olar? 1077 olar. Bu qədər. Keçirik növbəti çalışmaya. Növbəti çalışma 61'dir. Görə 61'de nə yazır? Yazır 6 qutuda cəmi 281 karandaş var. Qutuların hər birində olan karandaşların sayı müxtəlif olmaqla 40'dan çox 51'dən azdır. Bu qutulardan ikisində cəmi ən az neçə karandaş ola bilər? Yəni bu ikisini ən az götürməliyik. İkisini ən az götürmək üçün də digər 6 qutudur. Digər 4 qutunu müxtəlif saylarda olmaqla 51'dən az olacaq. Yəni ki, sayları, amma ən çox götürməliyik. Deyək ki, qutularımız oldu 6 qutudur. Birinci qutu, ikinci, üçüncü, dördüncü, beş, bu da 6. Son ikisi kiçik götürərik. Deməli, nə edirik? Birinci qutu ən çox 51'dən kiçik deyildi, 51'dən azdır. 51'dən azdırsa, deməli, 50 götürə bilərik. Və ikincisini 50 götürə bilərik mi? Xeyir, deyir ki,
Qutuların hər birində olan karandaşların sayı nədir? Müxtəlifdir. Deməli, cənni neçə götürürük? 49. Daha sonra götürərik 48 və 47. 47 götürdük, hesablayırıq cəmi neçə karandaş varsa, yəni bu ikisi üçün nə qalmalıdır? Az qalmalıdır, yəni bu ikisinin cəmi artıq burada nə qalıbsa bu ikisinin cəmini göstərəcək də. Yəni bizə lazım deyil bunların hərəsində nə qədər var, sadəcə bizə bunların cəmi lazımdır. Ona görə də ilk öncə bu dördünün cəmini tapmalıyıq. Deməli, elədir 99, 147, o da 47, 147, o da 47 eləyəndə eləyəcək 194. 194 ən az, artıq burada 194 olursa, görək digərləri üçün nə qədər qalır? Yoxsa səhv hesabladım, 99, o da 96 ve 95. Bəli, 194. Demək 281-dən 281-dən çıxarıq 190 neçəni? 4 yerdə neçə qalır? 1-dən 4 çıxanda 7 qalacaq. 8-dən 9 çıxmaq olmur. Burada 7 qalmışdı. 7-dən 9, 17-dən 9 çıxanda 8 qaldı. 87. Deməli, bu ikisinin cəmi 87 olacaq. Bizə də bu lazımdır. Soruşmuş ki, hərəsində neçəsi var. Sadə ikisinin cəmini soruşduğuna görə biz də ikisinin cəmini tapdıq ki, 87-dir. Deməli, cavabımız 87 olacaq. Yenə deyirəm, biz ümumi qələmlərin sayını bilirik. 281-dir. Digər dördünü müxtəlif 50-dən 51-dən kiçik olan müxtəlif sayda qələmlər olsa, yəni ki ən çox sayda başlayırıq yazmağa. Deyək ki 50 ilə 47 ara 47-yə qədər sayda qələmlər varsa hər qutuda ümumi sayı oldu nə qədər? 194. 281-dən 194-ü çıxandan sonra bu ikisi üçün qalacaq qələmlərin sayı nədir? 87-dir. Bizdən də bu ikisi üçün, yəni ki, bu qutulardan ikisində cəmi ən az nə qədər olar? 87 qələm olacaq. Bu qədər. Keçək növbəti çalışmaları. Növbəti çalışmamız 62. Görək 62 dənə yazır. Yazır B bölünsün 15 bərabər 22. Qalıq M bərabərliyində B ədədi ən çox neçə ola bilər? Bizdən B-ni, yəni bölünəni soruşur. Biz bölünəni necə tapırıq? Bölünəni taparkən, yəni məhsul bölünəni taparkən neyirdik? Qisməti vururduq bölənə. Üzərinə də əgər qalıq varsa, qalığı əlavə eləyirik. Ən qalığımız neçə alına bilər? Yəni qalığımız neçə ola bilər? Qalıq, yəni ki, bir qayda var ki, qalıq bölənindən kiçik olmalıdır. Yəni qalıq böləndən ən azı bir vahid kiçik olmalıdır. Ən böyük B-ni ən böyük B-nin ən böyük qiymətini seçmək üçün nəyin eləməliyik? Qalığı ən çox eləməliyik. Yəni burada 15 ilə 22-ni bir-birinə vurduğumuz məlumdur. Sadəcə burada M-i, yəni ki qalığı ən böyük götürməliyik ki B nə olsun? Daha böyük olsun. Ən böyük, çünki bizdən soruşur ki B ədədi ən çox neçə ola bilər? Ən çox olması üçün qalığı da ən böyük götürmək. Ona görə də nə edirik? 15-i, yəni ki fərq yoxdur. 22-ni 15-ə vur və ya da 15-i, yəni ki böləni vururuq natamam qismətə 22-yə. Üzərinə də gəlirik nə? Qalığı. Qalığı da dedik ki nə götürməliyik? Ən çox götürməliyik. Qalığımız da ən çox neçə ola bilər? 14 ola bilər. Çünki 15 ola bilməz, böləndən kiçik olmalıdır. Ona görə də 14 götürürük. Bu da bərabərdir. 15-i 22-yə vursaq 330. 330-un üstünə də 14 gələndə 344 eləyəcək. Deməli, nə oldu? Cavabımız 344 oldu. Bu da E variantında göstərilmişdir. Bu qədər. Keçirik növbəti çalışmaya. Növbəti çalışmamız 63-dür. Görək 63-də nə yazır? 63-də yazır ki, B bölünsün 7 qalıqlı bölmədə alına bilən qalıqların cəmini tapın.
Dediyimiz kimi qalıq nədir? Böləndən kiçik olmalıdır. Yəni ki, hansı qalıqlar ala bilərik? 7-dən kiçik istənilən bir qalıq qala bilər. Yəni B elə bir ədəd ola bilər ki, 7-yə bölündükdə qalıq 6 ola bilər, 5 ola bilər, daha sonra 4 ola bilər, 3 ola bilər, 2 və 1. Daha 0 ehtiyac yoxdur. Yəni qalıqlarımız neçə oldu? 6, 5, 4, 3, 2, 1. Yəni bunların nəyini soruşurdu bizdən? Qalıqların cəmini soruşur. Biz də topluyuruq qalıqların cəmi 6, 5, 11, 15, 20, 21. Deməli topladıqda nə aldıq? Bunların cəmi oldu 21. Bizdən də bunların cəmini istəyir E variantında verilmişdir. Bu qədər. Keçirin növbəti çalışmaya. Növbəti çalışmamız 64. 64'te yazır ki, 13'e bölmə əməlində natamam qismətin 5 olduğu məlumdur. Bölənin ala biləcəyi ən böyük qiymət bölünənin, bağışla, bölünənin ala biləcəyi ən böyük qiyməti tapın. Bölünənin ala biləcəyi ən böyük qiymət, hələ ki, natamam qismət 5-dirsə, sadəcə biz burada qalığı ən böyük götürməliyik. Qalıq da ən çox 13-dən 1 var, kiçik 12 ola bilər. Ona görə də neyirik? 13-ü böləni vururuq natamam qismət 5-ə. Üzərinə də nə gələ bilərik? 12, yəni ki, böləndən 1 var, kiçik olan 12 gələ bilərik. 65, 65-in üstündə 12 gələndə eləyir 77. Deməli, bölünənin ala biləcəyi ən böyük qiymət 77'dir. Bu da baxırıq D variantında göstərilmişdir. Keçirik növbəti çalışmaya. Növbəti çalışmamız 65. 65'te nə yazır? Yazır ki, 77.777 bölünsün 111 bölmə əməlində qalıqla natamam qismətin cəmini tapın. İlk öncə natamam qisməti tapırıq. Natamam qisməti tapmaq üçün nəyiniyirik? Deməli, burada məlumdur ki, 3-7 bölünəcək. Daha sonra növbəti 3-7 olsaydı bölünə bilərdi. Bölünməyəcək. Bu 2-7-nin yerinə sadəcə 0 yazırıq. 777 11-ə 7 dəfə bölünür. 7-lər də bölünmədi. Hər 7 bölünmədiyinə görə 1 0 əlavə olunur. Olur nə? Natamam qismət olur. 700. Qalığımız da qaldı neçə? Qalığımız da qaldı 77. Bunların cəmi soruşur da. Qalıqla natamam qismətin cəmi bu da eləyir. Neçə? Üstə gəldi 77. Cavabımız olacaq 777. Baxaq variantlara. Variantlar da B variantında cavabımız verilmişdir. Bu qədər. Keçirik növbəti çalışmaya. Növbəti çalışmamız 66'dır. 66'da yazır ki, 31 milyon 300 bin 313 ədədinin 13'e 313'e bölünməsindən alınan qismətin ən kiçik 6 rəqəmli ədədlə fərqi neçədir? İlk öncə qisməti istəyir bizdən. Görək, qismət nədir? Deməli, 313 bir dəfə bölündü. Sıfırlar bölünmədikcə neyirik? Sıfır əlavə eləyirik. Yəni ki, bölünmədi, bölünmədi. 2 sıfır əlavə elədi. 3 də gətirdik. 3 də bölünməyəcək. Biri də gətirərik. Bu da bölünməyəcək. Hər bölünmədikdə, hər yuxarıdan aşağı ədəd düşdükcə sıfır əlavə olunur. Bunu mən bir şifahi yazdım. Gərək şifahi yazmayaq. Bir dənə göstərək. Belə deyək də 331 min 300 min 313 bölünsün 13. Nəyə görə 313-dür, bağışlayın. Nəyə görə bir yazılı yazım ola bilər ki, kiməsə lazım ola bilər. Əslində çox sadədir belə, yəni ki, yazmadan da tapmaq olar. İlk öncə 313 olduğuna görə 313 bölünür. Yəni ilk ədədimiz kökə 3 bölünmür. Burada 0 yazaq. 0 yazsaq belə bu qabaqdakı sıfırların heç bir əhəmiyyəti yoxdur. Ona görə də 313 olana qədər, bölünənə qədər nə oldu? Götürdük 313, 313-ə neçə dəfə bölündü? Bir dəfə bölündü. Burada yazarıq 313, yəni ki, ehtiyac yoxdur yazmağa. Artıq getdi. Sıfırı gətiririk. Sıfır bölünmədiyinə görə gedir. Digər sıfırı gətiririk. Bu da bölünmür. Bura bir dənə sıfır artırılır. 3 gəlir.
Bir dənə də 0 yaz. Yəni bölü hər yuxarıdan aşağı rəqəm düşdükcə bölünmür. Bölünmədikcə də bura sıfırlar əlavə olunur. Axırıncı gətirdik, elədi 313 bölündü. Böl neçə dəfə bölünür? Bir dəfə. Sonra ədədimiz neçə oldu? Oldu deməli 100.001. 100.001. 100.001 indi bu ədəd neçədir? Deməli neçə rəqəmlidir? 6 rəqəmlidir. İndi deyir ki, ən kiçik 6 rəqəmli ilə bunun fərqi nədir? Ən kiçik 6 rəqəmli 100.000-dir. Bu isə 100.001 olduğuna görə fərqi neçə olacaq? 1 olacaq. Bu da C variantında verilmişdir. Bu qədər, keçirik növbəti çalışmaya. Növbəti çalışma 67. 67-də nə yazır? Bölünən 267 natamam qismət 12 və qalıq 15 olarsa böləni tapın. Böləni tapmaq üçün nə edirik? Deməli 267-dən ilk öncə nə edirik? Qalığı çıxırıq. Çünki belə deyək də vuranda sonda qalığı əlavə edirdik, bölünəni tapırdıq. İndi nə edirik? Əvvəlcə bölünəndən qalıq çıxılır, yəni 15 çıxılır. Daha sonra nə qaldısa, yəni ki fərq bu bölünəcək neçəyə? 12-yə nəyi taparıq? Böləni taparıq. Demək 267-dən çıxırıq ilk öncə nəyi? 15-i. Alınan fərqi bölürük qismətə. Qismət neçədir? 12 natamam qismətə daha doğrusu. 12-yə bölərik, bərabərdir. 267-dən 15 çıxsaq eləyəcək 252. 252-ni də 12-yə böləndə 252, 25, 12 2 dəfə bölündü. 15 yazdıq. 15 olarsa burada böyle 252, 15'i çıxdıq. 267'den 252 kalacak. 52 bölünsün 12'ye. 25 2 defa 2 defa 12 elədi neçə? 24 ya da 21 defa çox nəyə görə çaşdım bir özüm də bilmirəm. 12 deməli 21 defa neçə oldu? 21 defa cavabımız neçə olur? Deməli, bölən neçədir? 21-dir. Bu qədər, bu mövzu üzrə sonuncu çalışmamızdır. Növbəti mövzumuz ədədi orta olacaq. Növbəti mövzularda görüşənə qədər.